Tavuşdan sonra sünik gəlir. Növbəti addımda Azərbaycan Ermənistandan Naxçıvana dəhliz verilməsini tələb edəcək. Türkiyə rəsmiləri artıq açıq şəkildə deyirlər ki, Ermənistan-Azərbaycan münasibətlərinin nizamlanmasında növbəti mərhələ Zəngəzur dəhlizinin açılmasıdır. Publika az xəbər verir ki, bu barədə erməni şərhçi Avetis Babacanyan Hraparak nəşrində dərc olunan məqaləsində yazıb. Erməni şərhçi qeyd edib ki, müharibə təhlükəsi ilə Ermənistandan hər şeyi almaq olar. Stat. Nikol Paşinyan bunu göstərdi. Zəngəzur dəhlizini könüllü verməliyik. Verməsək, müharibə olacaq. Paşinyan inandıracaq ki, məsələ o qədər də pis deyil. Azərbaycanlıların o yoldan keçməsi üçün müəyyən imtiyazlar verilir. Misal üçün, gömrük nəzarəti olmayacaq. Hakimiyyət Azərbaycana növbəti güzəşti müxtəlif səbəblərlə əsaslandıracaq. İnsanları əmin edəcəklər ki, Sünik, yəni Zəngəzur, tezliklə sülh qovşağına, ticarət mərkəzinə çevriləcək. Hətta o qədər inkişaf edəcək ki, əvvəllər bunun niyə edilmədiyinə peşman olacağıq. Bütün bunlar sentyabr ayına qədər edilməlidir. Çünki Azərbaycan, Türkiyə və Ermənistan tələsir. Zəngəzur dəhlizi sentyabr ayına qədər reallaşacaq. Babacanyan yazır ki, Rusiya qoşunlarının Zəngəzurda olması Paşinyanın planlarına mani olur. Rusiya qoşunları Ermənistan-Azərbaycan sərhədinin müxtəlif yerlərindən çəkilsələr də, onların Sünikdə hərbi mövcudluğu davam edir. Daha əvvəl də məlumat yayılmışdı ki, Rus sərhədçilərinin Azərbaycanla sərhəddən çıxarılması tələbini Bakı irəli sürüb. İrəvan da bunu icra edib. O iddia edir və bildirir ki, Rusiya hərbçiləri Zəngəzurdan tamamilə çıxarsa, bu bölgə Azərbaycan və Türkiyənin nəzarətinə keçəcək. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.